Bugün Milli Məclisin plenar iclasında gələn ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi başlayır. Büdcə zərfinə 2023-cü il üçün yaşayış minimumu, ehtiyac meyarının həddi, dövlət sosial müdafiə və işsizlikdən sığorta fondlarının büdcələri haqqında qanun layihələri, həmçinin Milli Məclisin və Hesablama Palatasının gələn il üçün xərclər simetaları daxildir. Toplantıda hökumət üzvləri iştirak edəcəklər.